Realın Amerika bürosu efirdədir. Amerika Birleşmiş Ştatları paytaxt Washingtondan xəbər veririk. Bəli, artıq 5-ci gündür ki, Amerika Birleşmiş Ştatlarında vəziyyət gərgindir. Burada etiraz aksiyaları keçirilir. Bir daha xatırladım, həftənin bazar ertəsi Minneapolis, Minnesota ştatında qara dərili George Floyd ağ dərili polis zabiti tərəfindən tutuklandı, həbs olundu, daha doğrusu yaxalandı, o yerə yatırıldı və polis zabiti ayağı ilə, dizi ilə onun boynuna belə deyək də, bastıqdan sonra o 5-10 dəqiqə ərzində nəfəs ala bilmədiyini desə də, polis zabiti buna heç bir reaksiya vermədiyinə görə qara dərili George Floyd öldü. Məsələ, hadisələr də bundan sonra başladı. Əvvəlcə Minneapolis ştatında insanlar etiraz aksiyasına qoşuldular. Bu hadisəyə öz etirazlarını bildirdilər və sonra təxminən 2-3 gün ərzində, artıq 5-ci gündür ki, Amerika Birləşmiş Ştatlarının bir çox şəhərlərinə və ştatlarına bu aksiyalar yayıldı. Aksiyalar dinc aksiyalar deyil, vandalizm və zorakılıq aktları görünür. Şəhərlər, bir çox yerlər artıq dağıdılır, mağazalar talan olunur və bu da artıq narahatçılıq doğurur Amerika Birləşmiş Ştatlarında və Minneapolis'dan sonra ən güclü etirazlar paytaxt Washington, New York, Los Angeles'də davam edir. San Francisco'da bu sıralardan birindədir və bir çox şəhərlərdə artıq komendant saatı elan olunub, axşam saat 8-dən sonra küçəyə çıxmaq qadağandı, amma etirazçılar buna məhəl qoymurlar. Bir də ki, hələ ki pandemiya, COVID-19 qorxusu var və bu yoluxmanın riskini də çoxaldır. Buna da məhəl qoymadan etirazçılar yenə aksiyalarını davam etdirirlər. Və etirazçılar deyil sadəcə olaraq belədiyədə tutuqlanan, polis zabitləri də zərər görürlər. Artıq çoxlu sayda polis zabiti xəstəxanadadır, yaralanıblar və etirazçılar polis zabitlərinə hücum edirlər və polislər isə ixtişaşçılara, yəni etirazçılara rezin güllə, göz yaşardıcı qaz və həbslərlə cavab verirlər. Amerika Birləşmiş Ştatlarının 25 şəhərinin meri zorakılığın və ixtişaşların qarşısını almaq üçün komendant saatlarını artıq elan ediblər. Və bayaq da qeyd etdiyim kimi, San Francisco'da etirazlar güclü vüsət alır dünən axşamdan bəri və ötən gecə etirazçılar vəhşilik nümayiş etdirərək mağazalara da hücum ediblər və bir çox mağazaları talan ediblər. Xüsusilə də Target mağazalar şəbəkəsi artıq bağlıdır, çünki bu etirazçıların bu mağazaları talan etməsinə hər yeri dağıdıb, belə deyək də, viran qoymasına səbəb olur. Və San Francisco'da komendant saatı bayaq da dediyim kimi bir çox şəhərlərdə olduğu kimi elan olunub. Axşam saat 8-dən səhər saat 5-ə qədər küçəyə çıxmaq qadağası var. Çox güman ki, bu hələ ki etirazlar səngənə qədər davam edəcək. San Francisco Mary London Breed mətbuat konferansında bunları dedi. O dedi ki, hazırda insanlar əziyyət çəkir, onlar qəzəblidir, mən qəzəbliyəm, şəhər və polis ancaq dinc etirazları dəstəkləyir, zorakılıq və vandalizmə dözə bilmərik. Bəli, doğrudan da dinc etirazların baş tutmasına heç kəs etiraz etmir. Sadəcə olaraq etirazlar artıq özündə vandalizm və zorakılıq xarakterini göstərirlər və etirazçılar təkcə qara dərili deyil, bir çox irqlərin nümayəndələri bu etirazlara qoşulublar və etiraz edənlərin devizləri, şüarları bunlardır: George Floyd, qara dərlilərə azadlıq, qara dərlilərin ölümü dayansın, qara dərlilərin həyatı vacibdir və s. kimi devizlərdir. Associated Press-in verdiyi məlumata görə isə bütün ölkədə bu etirazlara görə, yəni Amerika Birləşmiş Ştatlarında 1400 nəfər artıq həbs olunub, bu rəqəmlər dəyişir və baxmayaraq ki, ötən gecə daha kritik anlar yaşandı, amma hazırda bu etirazlar xüsusilə də paytaxt Washingtonda artıq daha dinç xarakter alıb, yəni hazırda da bir çox şəhərlərdə bu etirazlar davam edir, biraz daha çox səngiyib, çünki zorakılığın qarşısını almaq üçün polis reaksiya verir, yəni polis buna əngəl olmağa çalışır. Los Angeles, Seattle, Atlanta, Denver, Philadelphia, Rockland, Columbia və digər ölkələr, daha doğrusu şəhərlər də artıq komendant saatına keçiblər. Və bir daha qeyd edim, George Floyd'un ölməsinə səbəb olan polis zabiti tutulub, həbs olunub və o üçüncü dərəcəli cinayət aktında belə deyək də,
günahlandırılır ve Derek Chauvin adlı polis zabitinin deyilə hadisə baş verdikdən sonra növbəti gün həyat yoldaşının boşanması ilə bağlı Amerika Birleşmiş Ştatları mətbuatında məlumatlar dolaşır. Bəli, hələ ki Amerika Birleşmiş Ştatlarında etiraz aksiyaları davam edir. Baxmayaraq ki komendant saatı tətbiq olunub bir çox şəhərlərdə insanlar ötən gecə buna əməl etmədilər, amma bilmirik bugün nə olacaq. Çünki bugün hələ ki günorta saatlarıdır. Çox güman ki etiraz aksiyaları hələ ki davam edəcək Amerika Birləşmiş Ştatlarından. Bəli, pandemiya söhbəti hələ bitməmiş. Ölkə gündəminə artıq bu etirazlar gəldi. Ancaq bu dəqiqə bu məsələlər danışılır Amerika Birləşmiş Ştatlarında, Amerika mediasında bunlar müzakirə mövzusudur. Bir çoxları hesab edirlər ki, Floyd'un ölümü sadəcə olaraq bir bəhanədir. Çünki etirazçılar sadəcə dinc etiraz etmirlər. Yəni sadəcə olaraq onların etirazları deyil. Yəni artıq vandalizm, zorakılıq aktlarını görmək olur. Bu da adi insanların gündəlik həyat tərzlərini pozur və onları narahat edir. Bəli, Amerika Birləşmiş Ştatlarından nəzərinizə çatdırmaq istədiklərim hələ ki bu qədər idi. Təbii ki gündəmi izləyirik. Yəni son xəbərləri Real TV-nin efirindən nəzərinizə çatdıracağıq. Diqqətinizə görə təşəkkürlər. Amerikadan Real TV-nin Amerika bürosu, Vaşinqton.